Şərafət xanım, məlumatlara görə sizin payamanızı oğurlayıblar və bugün də biz sizi studiyaya dəvət etdik ki, bu barada bizə məlumat verəsiniz. Bu məsələ nə dərəcədə doğrudur? Mən qanlı yanvar payamasını mən yazmışam. Həmən o faşistlər mənə də gönül atmışlar, evə gönül atmışlar. Oca qanun payama yazdım mən. Çox hissələr çapılınıb. Bütün qazetlərdə Azərbaycanda. Gördüm, mən 95-də çap eləmişəm, 1995-də. 3 il bundan qabaq gördüm ki, Əziz Musa qanlı yanvar gecəsi eyni ilə onu götürüb öz qazetinə gəlir. Əziz Musa İlham Çeşməsi qəsrinin baş redaktorudur. Bəli, baş redaktorudur. Bəli. Ondan da başqa, mənim bir qalın kitabım var, çəkiyyəm. Yox, əvvəzə bu məsələ atdır. Siz Əziz bəyə müraciət etdiniz ki, niyə belə eləyib? Eləmişəm, mənə təzyiqlər dadlar da göstərdi. Hansı formada təzyiq göstərdi? Sizə hansı formada təzyiq göstərdi? Dedi, yox, sən niyə belə deyirsən, o mənimkidir. Mən dedim, eyni ilə köçürtmüşsən o şeyi, mahalla şeyləri, bütün. Bu aşağıdadır, aşağıya qoymuşam, onu getirmişdim burada. Onun qazeti də var, mənimki də var aşağıdadır. Həlutla qazat eləyir, istəyirdim ki, göstərdim. Ondan da əlavə oğlum. Bir söz deyim, bəs bu məsələ sonu harada qaldı? Yəni sizin mübahisəniz, diyaloqunuz hansı formada getdi? Hələ formada deyil, hələ qalıb. Bir nəfərdə məşhur yazıçımız var, dedi ki, Şərəfət xanım, qoy mən bunu hər ikisini oxuyum, araşdırım, ondan sonra bunu qalıb. Amma siz əminsiniz də bu əsər sizindir, payma sizindir. Payma gözümün qabağında... Bəs məhkəməyə vermək haqda düşünürsünüz? Məhkəməyə vermək haqda. Mənə çox adam dedi, hələ ki, verməmişəm, elə də qalıb elə. Bəs nə düşünürsünüz yəni? Özə deyir ki, sənin şeirlərindən yox, sən gürün şairəsən də. Dedim, baxın, belə eləməsin. Çox adam mənə belə şeirlərimi, öz kitablarımı götürür. Başqa kimlər var belə? Başqa Nəcibə İlkin var, 7-ci mərtəbədə. 800 sayfə kitabımı o vaxtı götürüb, yükləyib. Məndən də pul aldı, dedi ki, 10 dənə şeir mən Türkiyəyə gedirəm, dedi. Türkiyəyə də tarixə salmağa. 800 sayfə kitabı hamısı yükləyib oradan. Nəzmə xanım, sizin dediyiniz o materialı öz adına götürüb, yəni öz... Kitabı bütün... Öz imzası ilə çap edir. Öz, bilmirəm, indi çap olundu, olundu, kompüterə yüklədi. Bütün o boyda kitabı yükləyən, kitabı aşağıda verdi, istəyirdim, sizə gətirin, verin. Qalın kitabı, 800 sayfə. Kitabın da adı Bağban məni yararam. Dünə yox, sırağa gün, Muradın verilişində oldum mən. Hacı Nuranın... ad gününə hazırlaşırdılar. Mən də Hacı Nurana onu ad günün münasibəti ilə yazdım. Murad da oradan əlan elədi ki, bu Şərəfət Dağıstanım. Deyir, bunlar sizinki də mahnıların adını vermişəm. 75 dənə mahnım var mənim. Şövkət Ələkbəri var, Rubabə oxuyurdu, Mahrum oxuyurdu. Nəzakət oxuyan mahnılarda, həmən onlarda var. Əlan elədi, orada kitabımı, baba məni yaralan. Məşhur bir mahnı var, elma. Tek bel mahnı deyil, 75 lira mahnı var. Bütün mahnıların pasportları var.